Rusya prezidenti Vladimir Putin'in müeyyidinde üsyan mümkündür. Lakin onun aradan götürülməsi üçün başqa senariyalar da var. Baku FM xəbər verir ki, bunu Ukraynalı siyasi ekspert Alexey Karan deyib. Rusiya rəhbərliyində Ukrayna müharibəni dayandırmağın zərurliyini anlayan daha düşüncəli adamlar var. Söhbət ilk növbədə iş adamlarının pul itirməsindən gedir. Karanın sözlərinə görə, çox güman ki, Putin özünü mühafizəçilərlə mühasirəyə alıb, ona görə də onu çıxarmaq mümkünsüz görünür. Belə olan halda Ukrayna bir müddət diktatura rejiminin yanında yaşamalı olacaq. Professor əlavə edib ki, Putin hakimiyyətdən uzaqlaşdırılarsa, müxtəlif variantlar mümkündür. Biri hazırki rejimi təmsil edən şahillərin hakimiyyətdə saxlamaqdır. Daha çevik bir senari də mümkündür. Biz öz işimizi görməliyik. Putin ətrafında və qorxu içində olan Rusiya cəmiyyətinə ümid edə bilmərik. Thank you.